Salam, qardaş, hoş gəlmisiniz. Gözəl xalçalarınız var. Hə, xalça olacaq. Bir dəqiqə prost, mənim bir sualım var. Bütün cəmaət neçə gündür fikirləşir ki, hə bu köçürük, yana köçürsüz. Siz qardaş köçürük. Hə, prost biraz əllərimizdə mallar qal, onları sataq köçürük Babəkə. Orda yazmışıq axı. Natural halı köçür. Gəl yetə zaman. Hə, bir dəqiqə deyən. Da şəxsən bu İtaliyanın malıdır. 200 manat ver götür. Mən sənə inanmıram. Mən sən 15 gündə elə paylaşırsan. Hara baxıram ancaq natural halı köçür. Bunları yalan danışma. Hə, yalan danışma. Bax, yalan deyən. Məktə dost olursun, rəsmi biri dost. Məktə pula vizit kart. Hələ bunu görürsən. İstanbuldan şəxsən bunu özüm gətirmişəm. Belə 600 manatdır. Sənə 80 manat verirəm. Göt apar. Göt. Göt apar. Mən sizə inanmıram. Mən siz xalçanıza dolamısınız bizə. Onda belə çıxır ki, xalçamız əlimizdə qalır. Bilmirəm. Ay, bilmirəm söhbət deyil. Dəqiqə saxla. Nə vaxt götürürsən? 10 gün, 15 gün. 15 günə mən ordayam. Nə gəlsən ki? Hə, gələcəm Fərrux kişinin mübarəkbazlığına. Nə? Mübarəkbazlığa. Hə. Onda sən xalçasız getmə, al bunu da apar. Soxuşdurdun e. Get. Yaxşı sözü.